Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu gün mən sobada bişirilən pirajki reseptini sizinlə paylaşacağam. Əvvəlcə şüşə qaba 5 stəkan un, 1 yemək qaşığı quru maya, 1 yemək qaşığı duz, 1 yemək qaşığı şəkər tozu, 1 yumurta, 50 ml əridilmiş kərə yağı, yarım stəkan duru yağ, 2 yemək qaşığı xama, 200 ml ilıq süd və yetərincə ilıq su əlavə edib yoğururam. Üzərini streslə bağlayıb isti yerə qoyduqdan sonra 40-45 dəqiqə gözləyirəm. İçli üçün bir baş soğanı xırda-xırda doğrayıram. Kartofu kub-kub doğrayıram. Doğranmış kartofu qazana əlavə etdikdən sonra üzərinə su töküb yumşalana qədər bişirirəm. Tavaya 50 qram kərə yağı və doğranmış soğanı əlavə edib biraz saralana qədər qovururam. Qaba kartofu, soğançanı, 1 çay qaşığı duzu, yarım çay qaşığı qara istiotu əlavə edib əzirəm. Dəzgaha un səpib xəmiri üzərinə əlavə edirəm. Hissələrə bölüb kündələyirəm. Kündələr 10-15 dəqiqə dinlənir. Hazırladığım içlikdən bir-bir əlavə edirəm. Üzərləri üçün 2 ədəd yumurtanın sarısından istifadə edirəm. Daha sonra zövqə görə çörək otu səpirəm.
Sobada 200 dərəcədə 20-25 dəqiqə qızarana qədər bişirirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atıb kanala abunə olmağı unutmayın.